Uruqvayın ilk dünya çempionu olduğunu yəqin ki, bir çoxlarınız bilirsiniz. 1930-cu ildə ilk dünya çempionatı elə məhz Uruqvayda keçirilmişdi. Buna səbəb o zamanlar Uruqvayın böyük futbol ölkəsi olması idi. 1930-cu ilə qədər Uruqvay artıq 2 dəfə Olimpiya çempionu olmuşdu. Digər səbəb isə Uruqvayın Konstitusiyanın 100 illik yubileyi şərəfinə bütün iştirakçı ölkələrin yol xərclərini özlərinə götürməsi idi. Buna baxmayaraq, Avropadan olan millilər turnirdə iştirak etməkdən imtina edirdilər. Avropa millilərinin narazılığı da səbəbsiz deyildi. Həmin zamanlar komandalar təyyarə ilə səyahət edə bilmirdilər. Dəniz yolu ilə səyahət isə təxminən 15 gün çəkirdi. Avropadan olan futbolçuların çıxış etdiyi klublar isə öz oyuncularını 2 aylıq buraxmaq niyyətində deyildi. FIFA çətinliklə də olsa Fransa, Belçika, Rumıniya və Yugoslaviya millilərini turnirdə iştirak etməyə razı salır. Səyahətin uzun sürməsi səbəbindən komandalar elə gəmidəcə məşq edirdilər. Turnirin final maçında Uruqvay millisi Argentina millisi ilə qarşılaşır. Hazırda bizə gülməli gəlsə də, o zaman millilər hansı top ilə oynayacaqlarına görə mübahisə edirdilər. Hakim ilk tayımın Argentinanın, ikinci tayımın isə Uruqvayın topu ilə oynanılması qərarını verir. Argentina millisi ilk hissədə 2-1 hesabı ilə qalib gəlsə də, Uruqvay ikinci hissədə 4-2 hesabı ilə geri dönüş edərək ilk dünya çempionu olur.